Fransa Prezidenti Emmanuel Macron Ukrayna'ya səfərini təxirə salıb. İTV-nin Rusiya bürosu xəbər verir ki, bu barədə Challenges nəşri məlumat yayıb. Bildirilib ki, Macron Ukrayna səfərini təhlükəsizlik səbəbiylə təxirə salıb. Nəşrin yazdığına görə Fransa Prezidentinin bu qərarı Ukraynalı diplomatlar üçün gözlənilməz olub. Çünki Macronun fevralda Ukraynaya səfəri zamanı təhlükəsizlik təminatlarına dair iki tərəfli sazişin imzalanacağını elan edəcəyi gözlənilirdi.